Ermənistan, Avropa İttifaqı və Birləşmiş Ştatlar arasında Brüsseldə keçiriləcək görüş və imzalanacaq təhlükəsizlik aktı rəsmi Moskvada narahatlıq doğurur. Rusiya ekspert cəmiyyətinin üzvləri bu akta təhlükəsizlik aktı kimi yox, agresiya aktı kimi baxır. Rusiyalı politoloqların fikrincə, regiona yeni güclərin gəlməsi Cənubi Qafqazda stabilliyin pozulmasına gətirib çıxara bilər. У меня нет никаких сомнений в том, что возможное подписание акта о защите Армении в Брюсселе между Блинкеном, там, Урсулой фон дер Лейен и Пашиняном. Mənim heç bir şübhəm yoxdur ki, Brüsseldə Blinken, Ursula von der Leyen və Paşinyan arasında Ermənistanın müdafiəsi aktının imzalanması birbaşa Rusiyanın regionda milli maraqlarına təhlükədir. Qeyd etmək istəyirəm ki, bu həm də Azərbaycanın milli maraqlarının əksinədir. Çünki əgər NATO Ermənistana daxil olsa, orada öz şərtlərini deməyə başlayacaq. Bu da Azərbaycanın maraqlarına ziddir. Bu elə bütün Cənubi Qafqazda vəziyyəti destabilizasiya edən bir fakt olacaq. Destabilizirəşim faktorum на всём Южном Кавказе. И этот акт является не актом безопасности, а актом агрессии. Bu akt təhlükəsizlik aktı yox, agressiya aktıdır. Fransa, Amerika Birləşmiş Ştatları, Avropa İttifaqı və NATO-nun Cənubi Qafqaza, Cənubi Qafqaz ölkələrinə və Cənubi Qafqazın ətrafında olan ölkələrə qarşı agressiya aktıdır. Bu agressiya Rusiyaya, Azərbaycana, Türkiyəyə və İrana qarşıdır. Bu akt İrana qarşı hazırlanan müharibə üçün Ermənistanın plasdarm hazırlığıdır. Armeniya qarşı plasdarma для будущей войны с Ираном. Rusiyalı ekspertlər Ermənistanı başqa ölkələrin səhvlərini təkrarlamaqda qınayır. Bildirildi ki, bəzi qərb ölkələri Ermənistandan alət kimi istifadə etmək və imperial siyasətlərini yürütmək fikrindədirlər. Я думаю, что Москва сейчас будет думать, предлагать какие-то дипломатические выходы из подобного, так сказать, Hesab edirəm ki, Moskva hazır ki, vəziyyətdən çıxmaq üçün fikirləşəcək və müxtəlif siyasi variantlar təklif edəcək. Çünki biz Ukraynanın müdafiəsi aktının imzalanmasını yaxşı xatırlayırıq. Ukrayna məğlub oldu və olmaqda davam edir. NATO isə sadəcə münaqişəni uzatdı, heç bir köməkliyə edə bilmədi. Gözlənilir ki, onlar Ukraynadan imtina edəcəklər. Bu tale Ermənistan hökumətini də gözləyir. То же самое произойдет и с армянским государством. Конечно, эти действия носят открыто антиазербайджанский характер и открыто антироссийский характер. Әлбәттә, бу хәрәкәтләр ачык шәкелдә антиазербайджан, антирусия характеры ташыйр. Onlar gümrüdə olan Rusiya hərbi bazasını çıxarmaq istəyirlər. Hərbi baza isə orada 19-cu əsrdən var. O vaxt heç Ermənistan belə yox idi. Bunlar köhnə imperial düşüncəli ölkədir və Azərbaycan kimi müstəqil siyasət yürüdənləri xoşlamırlar. Öz caynaqlarını Azərbaycanın təbii ehtiyatlarına, neft və qaza keçirmək istəyirlər. Bu, Avropa İttifaqına yaxın olan ölkələrə və Cənubi Qafqaza girməyi özündə ihtiva edən agresiv imperializm siyasətidir. Во все регионы мира, особенно которые относительно близко к Евросоюзу, такие как Южный Кавказ. Rusiya Xarici İşlər Nazirliyi də bu qənaətdədir ki, Ermənistanı bütün dünyanın gözü qarşısında Qərbin fövqəladə dərəcədə təhlükəli planlarının reallaşması üçün alətə çevirirlər. Bu isə siyasi rəhbərlikdən fərqli olaraq erməni xalqının köklü maraqları ilə tamamilə ziddiyyət təşkil edir. İqbal Qaroğlu, Real Televiziyasının Rusiya Bürosu, Moskva.